Xırdalan şəhərində əla bir yerdə, Ağpark yaşayış kompleksinin tam arxa tərəfində, marşrut xəttinə də çox yaxın bir məsafədədir. Dəyərli dostlarımız, 5 nömrəli məktəb, 7 nömrəli məktəb və bütün yaşayış obyektlərinə yaxın bir məsafədə sizlərə şəxsi 3 otaqlı, cüt daşla inşa olunmuş kupçalı, ipotekaya yararlı mülk təqdim eləyəcəyik. Mülkümüzün qiyməti 95 min manat təşkil edir. Ön cərgədə inşa olunub. İllərin tikili evidir. Həyətyanı sahəsi tamet daşlarla örtülüb, həyətinə 2 ədəd sərbəst şəkildə avtomobil daxil etmək mümkündür. Evin yan tərəfində boş sahəsinə kimi var. Kanalizasiya sistemi mərkəzidir, qaz, su, işıq daimidir. Podval sahəsinə giriş xodu, istilik sistemi kombi aparatıdır. Hündür quru bir ərazidədir. Nəmişlikdən söhbət gedə bilməz. Hər ehtimala qoy, podvalı bir dənə bismillah eləyək. Gəl qardaşım, gəl bura qoy, təqdim eləyək, qoy. İzləyicilərimizin də ürəyi rahat olsun. Qupquru bir ərazidə cüt daşla inşa olunmuş sizlərə qanuni şəxsi tikili mülk təqdim eləyəcəyik. 3 otaqlıdır, 95 min manat təşkil eləyir. Mərkəzi giriş darvazasıdır. Yerdən kürsüsü yoxdur. Dəyərli dostlarımız, kürsü içəridədir. Bismillah. 1, 2, 3, 4, 5 daş kürsüdə inşa olunub. Hətta qeyd eləyim ki, dəyərli dostlarımız, evin pol sahəsi taxtadır. Taxtalar 20 santlıq taxtalardır. Yəni indiki təzə 10 santlıq taxtalar deyil. 20 santlıq taxtalardır. Bütün istilik sistemlərinin xəttləri də bütün otaqlarda var. Dəhlizdə istilik sisteminin xətti var. Maşallah olsun. Mətbəx sahəsidir. Qeyd edim dəyərli dostlarımız, ustaların işlərinin yarımçıq saxlamışıq, lak vururdular, qonaq otağında təqdim eləyəcəyik. Lak vurduqlarına görə tez bazar bir dənə çəkiliş etdik ki, gələn müştəri görsün ki, necə ideal çıxır. Bilinçlər vurulur, laklanır, tam təhvil verilir. Çox böyük bir mətbəx sahəsi var. Pəncərəsi öz həyətyanı sahəsinə baxır. İlk öncə buradan başlayaq. Qonaq otağı. Böyük kvadrata malik qonaq otağı var. Qəşəng gizli işıqlarla yığılma divar sahəsi var. Bilinçlər vurulur, laklanır, təhvil verilir. Twistentin yerinə kimi tavan sahəsi alçıbandı spot lampalarla işlənilib. Qonaq otağı ilə tanış olduq, maşallah olsun. Böyük bir kvadrata malik yataq otağı qanuni cüt daşla inşa olunub. Bax, illərin evidir, illərin. Burada da yerləşir ikinci yataq otağı. 055 291 35 65 mənim əlaqə nömrəmdir. Buyurub əlaqə saxlaya bilərsiniz. Və sonuncu olaraq sanitar qovşaqla da sizləri tanış edirəm, dəyərli dostlarımız. Oradan zəhmət olmasa, gəl buradan təqdim et oranı, digər sahəni, gəl bura zəhmət olmasa. Demək, geniş bir dəhliz sahəsi var. Dəhlizin də işıqlandırma üçün, havalandırma üçün pəncərə sahəsi var. Dəyərli dostlarımız, 3 otaqlı, kupçalı, ipotekaya yararlı sizlərə mülk təqdim etdik. Mülkümüzün qiyməti isə 95 min manat təşkil edir. Real müştəriyə endirim nəzərdə tutulub. Sağ olun, sağlıqla qalın.